Avropa Birliği Şurasının Prezidenti Charles Michel'in Azərbaycanda prezident seçkisindən dərhal sonra İlham Əliyevə zəng etməsi, Ermənistanın başnaziri Nikol Paşinyanla telefonla danışması, Brüsselin liderlərin növbəti görüşünü təşkil etməyə hazırlıqla bağlıdır. Bu sözləri politolog Elxan Şahinoğlu deyib. Onun sözlərinə görə Charles Michel yaxın günlərdə İlham Əliyevlə Nikol Paşinyanı Brüsselə dəvət etmək istəyir. Almanya kansleri Olaf Scholz'un Münhen Təhlükəsizlik Konferansında İlham Əliyev və Nikol Paşinyanla görüş təşkil etməsi Charles Michel'in işinə yarayıb. Münhendə liderlər Brüsseldə daha əvvəl əldə etdikləri razılaşmalara sadiq qaldıqlarını bildiriblər. Charles Michel Brüssel görüşünü təşkil etməyə çalışsa da, bunun hazırlıqlarını da sürətləndirməlidir. Yəni, Brüssel müzakirəsi sadəcə görüş xatirinə olmamalıdır, hansısa nəticəyə köklənmək lazımdır. Aydındır ki, növbəti görüşdə liderlərin sülh sazişi imzalanması problematikdir. Ancaq Brüssel müzakirələrində müəyyən irəliləyiş əldə edilməsi vacibdir. Ortaq bəyanatın qəbulu mümkündür. Çünki ortamı yumuşatmağa ehtiyac var. Müharibə heç kimin maraqlarına cavab vermir.